Qoyunçuluqda zərər etmək istəmirsənsə, bunları mütləq bil. Qoyunçuluğa başlayan insanların çoxu ilk ildə səhv edir. Kənardan baxanda elə görünür ki, qoyunu alıb örüşə buraxdın və pul gələcək. Amma düzgün idarə etməsən, həm pul, həm vaxt, həm də heyvan itkisi yaşaya bilərsən. Əgər ziyana düşmək istəmirsənsə, bu məqamları bilməlisən. 1. İmkanından artıq qoyun almaq. Ən böyük səhv budur. Bir çox adam kredit götürür, çox qoyun alır, sonra yem çatdırmır. Nəticədə heyvanlar zəifləyir, xəstəlik artır, quzular zəif olur, qazanc əvəzinə zərər gəlir. Ən yaxşı yol. Az sayla başla, təcrübə yığ, sonra sürünü böyüt. Məsələn, 10 sağlam qoyun 50 zəif qoyundan daha yaxşıdır. 2. Yemə qənaət etmək. Bəzi adamlar düşünür, az yem verim, xərc azalacaq. Əslində isə zəif qoyun daha çox xəstələnir, bala zəif olur, süd azalır, inkişaf dayanır. Yaxşı yem, sağlam sürü, ən vacibləri isə keyfiyyətli ot, təmiz su, balanslı yem. 3. Xəstə qoyun almaq. Bazarda çox adam xəstə heyvanı gizlədir. Qoyun alanda bax, gözləri canlı olsun, burnundan axıntı gəlməsin, axsaqlıq olmasın, çox arıq olmasın, yun normal görünsün. Ən yaxşısı, tanıdığın, bildiyin, etibar edəcəyin adamdan qoyun olmaq ən doğru, seçim odur. 4. Peyvənd və dərman gecikdirmək. Bir xəstəlik bütün sürünü poza bilər. Ən təhlükəlilər qurd, çiçək, ağciyər xəstəlikləri, şişmə və sair xəstəliklərdir. Vacib olanlar vaxtında peyvənd, qurd dərmanı, təmiz tövlə, xəstəliyin qarşısını almaq müalicədən daha ucuzdur. 5. Tövləyə fikir verməmək. Pis tövlə xəstəlik yaradır, dırnaq sürüdür, ağciyər sıradan çıxır. Tövlə necə olmalıdır? Quru, küləksiz, çox havasız olmayan, təmiz. Nəm tövlə qoyunun düşmənidir. 6. Bala dövrünə nəzarət etmək. Ən çox itki bu dövrdə olur. Problemlər, quzu soyuqluyur, ana süd vermir, zəif quzu ayaqda qala bilmir. Etməli olduğun, doğuma yaxın qoyunların nəzarəti gücləndirməlisən. Təmiz yer olmalıdır tövlədə. Quzunun ilk südü içdiyinə əmin olmaq. İlk saatlar çox vacibdir. 7. Örüşü düzgün idarə etməmək. Hər yerə aparmaq olmaz. Qoyunları məsələn elə qabağına qatdın, örüşdü deyə istənilən yerdə aparıb otarmaq düzgün deyil. Risklər isə bataqlıqdır, zəhərli otlardır, çirkli sudur, həddindən artıq yaş ot. Bu da şişmə, qurd, ishal yaradır. 8. Qışa hazır olmamaq. Yayda hər şey asan görünür. Əsl çətinlik qoyunçuluqda qışdadır. Qış üçün kifayət qədər ot, yem ehtiyatı, su, quru tövlə lazımdır. Qışda yem tapmayan adam ən çox zərər edir. Belə deyək də, məsələn, yayda tutaq ki, ot bağlamasını 3-4 manata aldığın halda, qışda qiymət 2 dəfə artır, olur 7 manat. Ən azından 6-7 manat arasında dəyişir. Məsələn, bizdə Gədəbəydə normal ot bağlaması 6, yonca 7 manat olur qışda. Amma məsələn, yay aylarında daha ucuz qiymətə almaq olar. Və yaxud da ki, otdan əlavə yem də. Məsələn, biçim vaxtı yayda gedib sahədən almaq
kifayət qədər ucuz başa gəlmiş olar. Amma qışa dönəndə yemin də qiyməti istər-istəməz qalxır. Bu da qoyunçuluqdan götürəcəyin xeyri yarı-yarı azalmasına səbəb olan başlıca birinci amillərdən biridir. Sonra 9. Səbir etməmək. Qoyunçuluq bir aya zəngin edən iş deyil. Sürü yavaş-yavaş böyüyür. Ən uğurlu adamlar səbirli, planlı, heyvana diqqətli olanlardır. 10. Hər deyilənə inanmaq. Kənddə çox məsləhət verən olur. Amma hər deyilən düzgün deyil. Ən yaxşı müəllim öz təcrübən və müşahidələrindir. Ən vacib qayda qoyunçuluqda qazanc heyvana baxışdan, təmizliyindən, yemindən, səbirdən gəlir. Heyvana yaxşı baxan adam uzun müddətdə həmişə qazanmış olur.